öz işığına güvənəndə başqa işıqların parlamasından narahat olmasın və bu səni daha da parladar. Mən bunu sənə bir hekayə ilə danışmaq istəyirəm. Sufizm dərsində bizə danışılan bir hekayə idi. Deməli, bir hündür, heybətli ağac olur bir bağda. Çox hündür, heybətli bir meyvə ağacı olur və bir gün bir toxum bu meyvə ağacının dibinə külək tərəfindən savrulur. Və toxum utanaraq meyvə ağacına deyir: "Olar sənin kölgəndə dincəlim, burada boya başa çatım, özümü boyatım." Heybətli, eqolu bu ağac egolu şəkildə cavab verir. Sən məni görmürsənmi? Mən nə qədər böyüyəm və mənim suyum zaten mənim köklərim yetər. Mənim qıdam mənə yetər. Çıx get buradan, səni istəmirəm yanımda. Bu toxum üzülərək məyus olur. Bu an yenə bir külək əsir və bu toxumu bu dəfə bağın mütəvazi, anlayışlı ağacının yanına yatırır, şaftalı ağacının yanına. Və toxum eyni sualı utanaraq bu dəfə yenə də şaftalı ağacına verir və şaftalı ağacı isə sanki onun qollarını açırmış kimi cavab verir ki, yer onun, göy onun. Yəni torpaq da Allahındır, su da Allahındır. Məndən niyə soruşursan? Təbii ki, qala bilərsən. Və burada toxum güvənlə boyatmağa başlayır. Gəl zaman, get zaman bu toxum böyüyür və böyüdükcə ətrafında gözəl çiçəklər yaradır. Və bu çiçəklərin, ətirli çiçəklərin qoxusuna uzaqdan arılar, həşəratlar, kəpənəklər, yəni bir sözlə bütün həşəratlar gəlməyə başlayır. Və təbii ki, bir həşərat olmağı nə deməkdir? Həşərat olmağı tozlanmaq deməkdir. Və bu toxum hesabına həm həmin toxumdan əmələ gələn ağac və onun yanındakı şaftalı ağacı da başlayır tozlama sürətlə getməyə və daha çox par verməyə. Və həyətin, bağın bir hissəsində bu qədər ətirli qoxu varkən, digər tərəfində bunun olmamağı, həşəratların oraya gedib çatmamağı, gedib baxmamağı o heybətli meyvə ağacının qurumasına illər ərzində səbəb olur. Çünki tozlanma olmur və tozlanma yoxsa meyvə verə bilmir və bir gün bağban gəlir, baxır, bütün diqqətini, suyunu bu tərəfdəki ələlvan çiçəkli ağaclara, meyvə ağaclarına verməyə başlayır. Susuz qalan o hündür egolu ağac qurumağa başlayır. Bəs gəl zaman, get zaman quruduqdan sonra sabit tərəfindən kəsir. Qısacası, əgər öz işığına güvənsəydi, bir başqa işığın onu keçəcəyini düşünməsəydi və egolu davranmasaydı, o hələ də hətta daha da çox meyvə ağacı verə bilərdi. Daha doğrusu meyvə verə bilərdi. Bəli, hətta ağacını da verə bilərdi. Ətrafa toxumunu da yaya bilərdi. Amma gördüyünüz kimi bu baş vermədi. Bizim də içimizdəki nəfs bizə bəzən öz işığımıza güvənməməyi öyrətdiyi üçün, tətiklədiyi üçün bir başqa insanlar bizim yanımıza irəli gedəndə tətiklənirik. Bu isə doğru olmayan davranış biçimidir. Çünki ruzini verən yalnız və yalnız Allahdır. Və öz işığına güvənən həmişə həyatda irəli doğru gedir. Sən öz işığına güvənə bilirsənmi?